Sərnişin daşıma fəaliyyəti göstərən daşıyıcı şirkətlər gediş haqqının 10 qəpik artırılmasından dərhal sonra onlara verilən subsidiyanın kəsilməsindən narazıdır. Onlar bununla bağlı hökumətə müraciət ünvanlayıb, müraciətdə subsidiyanın verilməsinə yenidən baxılmasını istəyirlər. Şirkətləri narahat edən səbəblər nələrdir? İzləyək. Sərnişin daşımada gediş haqqının bir müddət öncə artmasına qədər ildə bir dəfə dövlət büdcəsindən sərnişin daşıma fəaliyyəti göstərən daşıyıcı şirkətlərə yanacağa görə subsidiyalar verilirdi. Gediş haqqının 10 qəpik artırılmasından sonra isə bu subsidiyanın verilməsi dayandırıldı. Yenidən subsidiya üçün Nazirlər Kabinetinə müraciət edən sərnişin daşıma ilə məşğul olan sahibkarlar deyir ki, artım onların ehtiyaclarını ödəmir. Gediş haqqının artmasıyla düşündük ki, vəziyyət daha da yaxşılaşar, amma durum tam fərqli yöndə getdi. Avtobuslar, məsələn, günə 100 litr yanacaq yandırır və biz bunu təmin edə bilmirik. İstəyirik ki, bu yenidən təmin olunsun, nəqliyyatda biz tərəfindən yaranan şikayətlər aradan qaldırılsın. Ekspertlər bildirir ki, avtobusların problemi təkcə yanacaqla bitmir. Məsələnin digər tərəfləri də var və bu məsələ tezliklə öz həllini tapmazsa, yaranan problemlər və qiymət artımı qaçılmazdır. Onlar bu cür hallarda beynəlxalq təcrübəyə əsaslanmağı məsləhət görür. İctimai nəqliyyatın inkişafı ilə bağlı müxtəlif formatlar var. Onlardan birincisi subsidiyaların verilməsidir. Dövlət subsidiya verir və daşıyıcı şirkətlər üzərində də ciddi nəzarət mexanizmi qurur ki, onlar hər hansı bir neqativ hallara yol verməsinlər. Bəzi ölkələrdə bələdiyyələr bunu idarə edir. Azərbaycanda isə təxminən 80%-ə yaxını özəl şirkətlərin əlindədir. Ona görə düşünürəm ki, dövlətimiz bu gün o yükü öz çiyinlərinə götürməmək üçün müəyyən subsidiyalarla yenə də özəl sektorda qalmasına imkan yaratmalıdır. İqtisadiyyat Nazirliyi yanında Tarif Şurasından bildirildi ki, subsidiya dizel yanacağının qiymət artımının sərnişin daşıma tariflərinə və sərnişin daşıma ilə məşğul olan daşıyıcılara təsirinin minimallaşdırılması üçün verilmişdi və bu qərarın yeni tariflər təyin edilənə qədər qüvvədə qalacağı nəzərdə tutulmuşdu və bu müddət yanvar ayında bitib. Yeni qərarların qəbulu isə hökumətin səlahiyyətində olan məsələdir. Aytac Babayeva, Gülçin Aslanlı, Mirrəsul Cəfərov, ATV Xəbər.